Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Elhamdülillah hamdel hamidin. Elhamdülillahillezî sebeget rahmetuhu gazabah. Elhamdülillah muizzil mu'minin ve muzillil kafirin vel munafikin. Allahümme salli ve sellim ve zid ve barik ala habibike ve safiyyik ve hafizi sirrik ve mübelliği risaletik Seyyidina ve Nebiyyina ve Mevlana Ebil Gasim el Mustafa Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed ve affi ve salli ala emiril mu'minin وَسَلَّ عَلَى الْحَسَنِ وَالْحُسَيْنِ وَعَلِيِّ بْنِ الْحُسَيْنِ وَمُحَمَّدِ بْنِ عَلِي وَجَعْفَرِ بْنِ مُحَمَّدِ وَمُوسَى بْنِ جَعْفَرِ وَعَلِيِّ بْنِ مُوسَى وَمُحَمَّدِ بْنِ عَلِي وَعَلِيِّ بْنِ مُحَمَّدِ وَالْحَسَنِ بْنِ عَلِي وَالْخَلَفِ الْهَادِي الْمَهْدِي حججك على عبادك وأمنائك في بلادك اللهم صل على جميع الأنبياء والمرسلين وصل على جميع الشهداء والصالحين أوصيكم ونفسي بتقوى الله sizlere ve özüme ilahi tekvaya riayet etmeyi tövsiye ederim. Mevlud həftəsindəyim, Mevlud günlərindəyim. Həm İslam peyğəmbərinin, həm İmam Cəfər Sadiq əleyhissalamın mübarək Mevlud günü bizim təqvimlə ayın 15-nə, bazar gününə təsadüf eləyir. Elə bir gündür ki, ilahi peyğəmbərlərin ən üstünü keçmişdə yaşamış və qiyamətə qədər yaşayacaq insanların ən fəzilətlisi İslam peyğəmbəri o gün dünyaya gəlib. Allah insanların hidayəti üçün 124 min peyğəmbər göndərib və bu peyğəmbərlərin hamısı dərəcə baxımından eyni deyil. Bəzi peyğəmbərlər digərlərindən üstündür. Bütün peyğəmbərlərin məqamı Allah yanında eyni deyil. Biri digərindən üstündür. Quran da buyurur: "Tilkər rusul fəzzəlnə bəzəhum alə bəz." Biz peyğəmbərlərin bəzisini bəzisindən üstün eləmişik. Biri digərindən üstündür. Peyğəmbərlərin üstünlüyü və ya dərəcə baxımından birinin digərindən üstün aşağı olması onların təlimləri ilə bağlıdır. Peyğəmbərlərin təlimləri kamilləşdikcə özləri də kamilləşir. Hər peyğəmbər öz təliminin müqabilində mövqe və məqam sahibi olur. Peyğəmbərlərin təlimləri dərinləşdikcə, kamilləşdikcə o təlimi gətirən peyğəmbərlərin şəxsiyyəti də kamilləşir. İslam peyğəmbəri ona görə bütün peyğəmbərlərin ən üstünüdür ki, Allah onun təlimini ən dolğun, ən hikmətli təlim qərar verir. Bütün peyğəmbərlərin təliminin ən dolğunu, ən kamili, ən əhatəlisi İslam peyğəmbərinin təlimidir. Bunun təlimi başqalarından dərin olduğu üçün özü də başqa peyğəmbərlərin hamısından dərin və fəzilətlidir. O peyğəmbərlərin ən axırıncısıdır və əgər ondan fəzilətli bir adam olsaydı, Allah peyğəmbəri, sonuncu peyğəmbər o insanı qərar verərdi. Quran buyurur: "Mə kana Muhammedun sallallahu aleyhi və alih." "Əbə əhədin min ricalikum, və lakin Resulullah ve Hatemen Nebiyyin." Buyurur ki, peygamber sizlerden heç bir özün atası değil. Peygamber Allah'ın elçisidir ve peygamberlerin hatemidir.
Xatəm ərəb dilində möhürə deyərlər. Möhür. Möhür ərəb dilində xatəm adlanır. Niyə görə peyğəmbərə Allah xatəm deyir? Bilirsiniz ki, yazı, bir insan birinə yazı, məktub göndərirsə, sonunda möhür vurur. Yəni yazının sonunda vurulur möhür. İnsan nəyi ki bəyan eləmək istəyir, hansı sözü var, bəyan eləyir, bəyan eləyəndən sonra sonda möhür vurur. Möhürün mənası budur ki, yəni demək istədiyim bütün sözləri dedim. Möhür mətnin axırında gəlir, mətin qutarandan sonra gəlir. Möhür elan eləyir ki, mənim sözüm sona çatdı. Allah da insanlarla danışıb peyğəmbərlər vasitəsilə. Sözünün bir hissəsini Adəmə deyib, bir hissəsini Nuh'a deyib, bir hissəsini Həzrəti İbrahimə deyib, bir hissəsini Həzrəti Musaya deyib, bir hissəsini Həzrəti İsaya deyib. Sözlərini bir-bir çatdırıb peyğəmbərlər vasitəsilə. Və axırda deyə biləcəyi bütün sözləri bizim peyğəmbərə deyib və möhürünü də vurub ki, də mənim sözüm qalmadı. Sizə nə demək mümkündür dedim. Ən kamil sözü də İslam peyğəmbərinə nazil elədim. Da sözə ehtiyac yoxdur. Ən kamil söz budur, indi qalıb buna əməl eləyəsiz. İslam peyğəmbəri bütün sözlərə, özündən əvvəl deyilən ayələrə, peyğəmbərlərin sözlərinə möhür vurdu. Və Allahın insanlığa deyə biləcəyi ən kamil söz, yəni insanların qavraya biləcəyi ən kamil söz Qur'an-ı Kerimdir. Bu baxımdan İslam peyğəmbəri ən üstün insandır. Düzdür, tarixi baxımdan, zaman baxımından İslam peyğəmbəri bütün peyğəmbərlərdən axırda gəlib. Yəni tarixi baxımdan götürsək, İslam peyğəmbəri Adəmin, İbrahimin balasıdır, övladıdır. Amma dərəcə baxımından götürsək, İslam peyğəmbəri ən birinci yaranmışdır. Yəni heç Adəm dünyaya gəlməmiş, peyğəmbər özü buyurur: "Əvvəlu ma xaləqəllah nuri." Allahın ilk yaratdığı şey mənim nurumdur. Allah yaradanda ilk mənim nurumu yaratmaqdan başlayıb. Hələ heç nə mövcud olmayanda mənim nurum mövcud idi. Allah məni ilk yaradıb. İlk olaraq məni yaradıb. Bu baxımdan, mənəvi baxımdan əslində mən Adəmin atasıyam. Düzdür, zaman baxımından onun övladıyam. Amma mənəvi dərəcə baxımından götürəndə heç dünya yaranmamışdan, mələklər yaranmamışdan, heç nəyi yaratmamış Allah birinci mənim nurumu yaratdı, məni yaratdı. Ənə əvvəlül muslimin, məni yaratdı və mən şəhadət verdim Allaha. Varlıq aləmində ilk olaraq mən dedim şəhadət kəlməsini. Hələm heç xilqət yaranmamışdı. Yaradılış aləminin əsər əlamət yox idi. Bu baxımdan İslam peyğəmbəri Adəmin babası sayılır əslində və bütün peyğəmbərlərin babası sayılır. Amma zaman baxımından, tarix baxımından, maddi baxımından vücudu onların vücudundan meydana gəlib. Peyğəmbər elə bir məqama çatıb ki, Allah onu meyraza aparır. Heç bir insana bu qismət olmayıb Peyğəmbərimizdən başqa. Allah onu meyraca aparıb və Quranda belə buyurur. Buyurur, fəəvha ilə abdihi ma əvha. Allah onu apardı meyraca və ona vəhy elədiyini vəhy elədi. Bu sözün mənası nədir? Sözün mənası budur ki, yəni sözlə başa salmaq olmaz Allah Peyğəmbərə nə həqiqətlərdən danışdı orada. Yəni, ərəb lüğəti ki, ən kamil lüğətdir, ərəb dili ən kamil dildir, Allah buyurur, ərəb dili də acizdir, bütün dillər və lüğətlər acizdir ki, mən deyəm, mən Peyğəmbərimlə meyrazda hansı sirrlərdən danışdım, vəhy elədiyimi ona vəhy elədim, yəni dediyimi dedim, özüm bildim ki, ona hansı həqiqətlərdən danışdım. Heç kəsin dərk eləmədiyi, anlamadığı sirrlərdən Peyğəmbərimi xəbərdar elədim. Peyğəmbərin o qədər əzəmətli, böyük qəlbi var ki, o qəlbə Quran nazil olub. Peyğəmbərin qəlbinin möhkəmliyidir ki, Qurana tab gətirib. Çünki Quran buyurur, əvvəl buyurur ki, وَلَقَدْ آتَيْنَاكَ سَبْعًا مِنَ الْمَسَانِي وَالْقُرْآنِ الْعَظِيمِ Biz sənə Fatihə surəsi və Quran nazil elədi, əzəmətli Quran nazil elədi. Ondan sonra, başqa yerdə buyurur ki, "Ləv ənzəlnə hazəl Qur'an alə cəbəlin,
لَرَأَيْنَهُ خَاشِعًا مُسَدِّعًا مِنْ خَشْيَةِ اللّٰهِ Eğer bu Kur'an'ı biz dağa nazil eləsəydik, dağa göndərsəydik, dağ Allah'ın qorxusundan parça parça olardı. Dağın taqəti yox idi bu Qur'an'ı qəbul eləməyə. Görün Peyğəmbərin qəlbinin qüvvəti nə qədər idi ki, Allah Qur'an'ı onun qəlbinə nazil elədi və Peyğəmbər o yükə dözə bildi. اِنَّا سَنُلْقِي عَلَيْكَ قَوْلًا سَقِيلًا Biz sənə ağır söz aşılayacaq. Allah buyurur. Sənə ağır bir söz deyəcək. Sənin qəlbin tab gətirər. Dağların dözə bilmədiyi yükü Peyğəmbərin qəlbi götürdü. Peyğəmbərin vüqarlı olmasının və qəlbinin möhkəmliyinin ən böyük sübutu budur ki, Quran o ağırlıqda söz Peyğəmbərin ürəyinə Qədir gecəsində nazil oldu ki, Peyğəmbər o əmanəti qəbul eləmək gücündə idi. Peyğəmbər buyurur, Allahla elə hallarım olur ki, Allah mənlə vasitəsiz danışır və heç bir mələk və Peyğəmbərə bu nəsib olmayıb. Allahla elə hallarım olur ki, insanların ağlı acizdir o halları başa düşməkdə. Peyğəmbərə tərif vermək istəsək, belə deyə bilərik ki, Peyğəmbərimiz canlı, diri Qurandır. Quranın canlı müzəssəməsi Peyğəmbərdir. Quranın məqsədi nədir? Quran bizə başa salır ki, insan necə olmalıdır? İnsan hara qədər ucala bilər? Quran bizə bunu başa salır. Bizə başa salır ki, insanın qiyməti nə qədərdir? Və istəyirik görək, canlı nümunə kimdir? Peyğəmbərdən gözəl nümunə yoxdur. Quranın bütün gözəl ayələri Peyğəmbərin vücudunda bir bəbir cəm olub. Peyğəmbərin ibadəti Quran bəyənən ibadətdir. Peyğəmbərin ədaləti Quran bəyənən ədalətdir. Peyğəmbərin təqvası Quran bəyənən təqvadır. Quranda bir-bir ayələrə bax, ən kamil şəkildə, yəni Quranın güzgüsüdür Peyğəmbər. Canlı şəkildə bizə göstərir. Biz oxuyuruq ayələr ki, mömin namazı necə qılar. Peyğəmbər də bizə göstərir ki, Allah bunu nəzərdə tutur. Və bütün əməlləri. Hansı əməlləri ki, Quran tərifləyib, o əməllərin güzgüsü Peyğəmbərdir. O əməllərin məcmuəsi Peyğəmbərdir. Hansı əməlləri ki, Allah pis deyib, o əməllərin hamısından Peyğəmbər uzaqdır. Peyğəmbər nəinki haramdan, günahdan, Peyğəmbər hədisdə var, şeytanımı əsir eləmişəm. Hər insanın bir şeytanı var, Peyğəmbər buyurur, mənə də şeytan var ki, o da məni azdırmaq istəyirdi güya, amma onu özümə qul eləmişəm. Şeytan mənim əsirimdir. Peyğəmbər insanın çata biləcəyi ən uca, ən ali zirvəyə qalxdı. Peyğəmbərin danışdığı söz, مَا يَنْتِقُوا عَنِ الْهَوَى اِنْ هُوَ اِلَّا وَحْيٌ يُوحَى O özündən bir söz danışmır. O nə desə Allah sözüdür. Görün insanın məqamı nə dərəcədədir ki, buyurursunuz ona baxın, onun hər kəlməsi, hər sözü Allah sözüdür. O özündən, öz nəfsindən heç nə danışmaz. Necə Quranı tanımaq üçün insan gərək pak ola, pak insan ancaq Quranın həqiqətlərindən xəbərdar ola bilər, Peyğəmbəri də tanımaq üçün insan onun barəsində kitab oxumaqla Peyğəmbəri tanımaz. Peyğəmbəri tanımaq üçün təharət lazımdır, qəlbin paklığı, qəlbin təmizliyi lazımdır, ancaq saf qəlbli, təmiz ürəkli insanlar Peyğəmbəri olduğu kimi tanıya bilməz. Amma hər halda mərifətə sahib ola bilər Peyğəmbər barədə. O böyük əzəmətli bir insan, elə bir məqama sahib olan insanı Allah bu dünyaya göndərdi, biz insanların aramızda yaşadı, bizdən qabaqçı insanların və müxtəlif səviyyəli bir cəmiyyət idi. Təsəvvür eləyin, Ərəb xalqının o vaxtki səviyyəsini. Müxtəlif səviyyəli insanların içində yaşadı və onun işi ancaq bu insanları hidayət eləmək idi. İmam Sadiq buyurur ki, Peyğəmbər öz zamanında cəmaatla cəmaatın səviyyəsinə uyğun danışdı. İndi onların başa düşəcəyi dildə danışdı. Yoxsa Peyğəmbər öz mərifəti ilə danışsaydı, heç kəs onu başa düşməzdi. Peyğəmbər o cəmaatın səviyyəsi ilə onlarla danışdı və onları hidayət elədi. O qədər sıxıntılar, çətinliklər ki, Peyğəmbər buyurur, heç bir Peyğəmbər mənim qədər əziyyət çəkməyib. O ağrılara, çətinliklərə dözmək üçün böyük qəlbi var idi Peyğəmbərin. Ələm nəşrəh ləkə sədrək. Quran buyurur, biz sənin qəlbini genişləndirmədiyimi. Qəlbin genişliyi vasitəsi ilə Peyğəmbər o zamanda hər çətinliyə, hər imtihana, hər sınağa dözdü. Ürək böyüklüyü Peyğəmbərdə olduğu qədər heç kəsdə yox idi. O qədər əziyyətlərə danışılıb tarixdə görmüşsünüz. O ərəblərin mədəniyyətdən xəbəri yox idi. Üzr istəyirəm, məscidin içində, üzr istəyirəm, bayra çıxırdı onlar. Onlar
O dərəcədə mədəniyyətsiz idi. Gəlib Peyğəmbərə təhqiramiz söz deyirdi, Peyğəmbər təbəssümlə cavab verirdi. Allah da Quranda tərifləyirdi Peyğəmbərini. İnnəkə lələ xuluqin azim. Həqiqətən sən böyük əxlaq sahibisən. Sənin gözəl əxlaqın var, böyük əzəmətli əxlaqa sahib insansan. Ənəs ibn Malik deyir, 10 il Peyğəmbərin xidmətində oldum. 10 il ona xidmət elədim. Bir dəfə Peyğəmbər mənə demədi, niyə belə elədin, niyə belə eləmədin. Bir dəfə deyir, orucluğun vaxtı idi, Peyğəmbər gec gəldi evə. Mən elə bildim ki, hardasa iftar açıb, qayıdıb gəlib, elə bildim iftara dəvət ediblər, süd var idi Peyğəmbər qoymuşdu ki, hər gecə iftarını südlə açırdı. Mən götürdüm o südü, içdim, sonra qayıtdı Peyğəmbər. Gələndə sahabələrdən soruşdum ki, Peyğəmbər iftar eləyib ya yox, dedilər, yox, iftara dəvət olmamışdı bugün. Mən çox narahat oldum ki, indi mən onun bir kəsa südü var idi, onu da içmişəm, birdən mənə bir söz deyər. Gördüm Peyğəmbər heç məndən o barədə danışmadı. İftar açmamış, ac qarnına yatdı, səhər yenə də orucun tutdu və ondan sonra heç zaman o məsələni heç mənim yadıma da salmadı. O dərəcədə əzəmətli və böyük əxlaqa sahib bir insan idi. Cəmaatın hidayəti üçün o qədər ürəyi yanırdı ki, Allah ona təsəlli verirdi. Deyirdi, mənim Peyğəmbərim, özü də bu qədər öldürmə. Yəni, o qədər qəmlənirdi, kədərlənirdi ki, Quranda Allah buyurur ki, biz Quranı sənə nazil eləmədik ki, sən özü əziyyətə salasan. Yəni, onu yeganə düşündürən məsələ insanların haqq yola hidayət olmasıydı və bütün ömrünü də Peyğəmbər təmənnasız insanlara xidmət elədi. Təmənnasız xidmət elədi. Özü ən üstün insan idi, amma hamıdan çox Allahın huzurunda təvazökar idi. Soruşdular, sizin saqqalınız niyə tez ağarıb Peyğəmbərdən soruşdular. Cavab verdi ki, qiyamət haqqında və keçmiş ümmətlərin əzabları barədə nazil olmuş vaqiyə, mürsəlat, birdən Nəbə surəsi mənim saçımı saqqalımı ağartdı. O əzab ayələrini oxuyanda mən o əzab ayələrindən bu hallara düşdüm. Hərçənd ki, Peyğəmbər bilirdi ki, Allahın ən üstün bəndəsidir, ən fəzilətli insandır, amma buna baxmayaraq əzab ayələri, Quranda olan əzab ayələri onun ruhunda elə təsir qoyurdu ki, Peyğəmbərin qara saçlarının hamısı Allahın qorxusundan ağarmışdı. Hamısından üstün insan idi, amma hamıdan sadə bir bəndə idi və bəlkə də elə üstünlüyü Peyğəmbərin onun bəndəliyində idi. Ona görə biz Peyğəmbərin Peyğəmbərliyinə şəhadət verməmiş, diri əşhədü ənə əbduhu və rəsulu. Əbduhu, yəni o Allahın bəndəsi və Peyğəmbəridir. Yəni Peyğəmbərin bəndəliyinin nəticəsində o Peyğəmbərliyi məqamına ucala bildi. Bir nəfər, bir mələyi Allah göndərdi Peyğəmbərə, dedi ki, Allah sənə salam göndərir və sənə təklif eləyir ki, ya Rəsulallah, əgər istəyirsənsə, Məkkə şəhərinin bütün səhralarını sənin üçün qızıla çevirir, sənin ixtiyarında qoyun. Həzrət Peyğəmbər cavab verdi, əlini göyə qaldırdı, dedi, ilahi, istəyirəm ki, bir gün tox olub, sənə şükür eləyim, bir gün az olum, sənə ehtiyacımı Bilim ki, sənə ehtiyacdayam, səndən istəyim. Həm ac vaxtda sənə şükür eləyim, həm tox vaxtda sənə şükür eləyim. Sənə ehtiyacımı dərk eləmək üçün mənə elə bir gün ac, bir gün tox qərar versin, o Məkkənin səhralarının qızıllarından daha yaxşıdır. Peyğəmbərin sərvəti çox idi. Bu baxımdan ki, insanlar ona çox hədiyələr gətirirdi, amma onu qəbul eləmirdi. Hamısını fəqirlərə verirdi. İmam Rıza Aleyhisselam buyurur ki, olmadı ki, 3 gün dalbadal Peyğəmbər tox qarına yesin. Həzrət Zəhra bir gün çörək bişirmişdi, apardı ona, Peyğəmbərə təqdim elədi. Peyğəmbər buyurdu, qızım, bu nədir? Dedi, Həsən ilə Hüseynə yemək bişirmişdim, dedim, sənə də verim. Onu yedi, dedi, and olsun Allaha, 3 gündə atoğun yediyi ilk yemək budur. Hərçənd ki, bütün dünyanın sərvətini Allah Peyğəmbərin ixtiyarında qoymuşdu. Amma o dünyanı özünə yox, başqalarına bağışlayırdı, özü isə aza qanı olurdu. Bu Peyğəmbərin ən əsas xüsusiyyətlərindən biri idi. O qədər dözümlü idi ki, deyirlər səhərlər sübh namazından sonra cəmaat su gətirirdi. Soyuq havalarda bəzən, Mədinə bəzən soyuq olur. Soyuq günlərdə su gətirirdilər ki, Peyğəmbər əlini o suyun içinə salsın, təbərrük eləsinlər. Peyğəmbər deyir, soyuq olmasına baxmayaraq bir-bir əlini o qablara salırdı və bəzən uşaqları gətirirdilər ki, Peyğəmbər dua eləsin. Yazırlar ki, tarixdə Peyğəmbər onları qucağına götürüb dua eləyən vaxt bəzən uşaqlar Peyğəmbərin paltarını bulaşdırırdılar. O zaman atanaları üstünə qışqıranda Peyğəmbər deyirdi onlarla işiniz olmasın.
uşaqları bir-bir dua eləyirdi, onlar gedəndən sonra özü öz paltarını yuyurdu. Özü öz paltarını təmizləyirdi və heç kəsə etiraz eləmirdi. Hər zaman salamı ilk verirdi. Elə bir adam onun qabağına çıxmırdı ki, biri deyir, mən gizləndim divarın dalındakı bir dəfə Peyğəmbəri salamda qabağlayayım. Deyir, gəldi, deyir, ay divarın arxasında olan adam, salamun aleykum. O vaxtda da məni salamladı, salamda məndən qabağa düşdü. Hətta balaca uşaqları küçədə görəndə, körpə uşaqlara da salamı birinci verərdi və bu Peyğəmbərin təvazökarlığının və gözəl əxlaqının ən böyük nümunələrindən biriydi. Peyğəmbər dünyaya gələn günün astanasında yox və bugün hədislərdə var, nə qədər bütxanalar var idi, bütlər hamısı üzü qoyulu yıxıldı yerə və göydən nida gəldi. Ca'al haqq və zəhəqəl batil, innəl batilə kanə zəhuqa. Haqq gəldi, batil getməlidir. Həqiqətən batil aradan getməyə məhkumdur. Peyğəmbər dünyaya gələn gün şeytanın naləsi ucaldı. Şeytan fəryad elədi, çünki Allahın ən sevimli bəndəsi dünyaya gəlirdi və Allah ən kamil dinini o Peyğəmbərə nazil eləyəcəkdi. Hədisdə var, Peyğəmbər dünyaya gələn kimi, anasının bətnindən dünyaya daxil olan kimi əlini göyə qaldırdı, kəlmə-i şəhadət dedi. İlk sözü Əşhədu ən la ilahə illallah oldu. Bu ilk kəlmə-i şəhadətlə başladı və ömrünün sonuna qədər şəhadət kəlməsinə Peyğəmbər sadiq oldu. Ömrünün son anına qədər şəhadət kəlməsini əməli ilə təsdiq elədi və əlhəmdülillah bugün dünya yavaş-yavaş Peyğəmbərin dediyi həqiqətlərə indi-indi üst tutmaqdadır və dünya bugün onun balasının intizarındadır, onun övladının intizarındadır ki, Allah bütün Peyğəmbərlərin təlimini onun övladı İmam Zaman Ağanın mübarək əli ilə inşallah dünyada bərqərar eləyəcək. İmam Zaman Ağa da zuhur eləyəndə hədislərdə var bu ayə zikr olunacaq. Ca'al haqq və zəhəqəl batil, innəl batilə kanə zəhuqa. Dünyanın axırında bu nida ilə Peyğəmbərin təlimi bütün dünyaya hakim olacaq inşallah. Allah bizi o zamanda yaşayan və o gözəl hadisələri görən insanlardan qərar versin inşallah. Əuzu billəh minəş şeytanir rəcim, bismillahirrahmanirrahim, izacə nəsrullahi vəl-fətx, və rəəytən nasə yədxulunə fi dinillahi əfvacə, فسبح بحمد ربك واستغفره إنه كان توابا صدق الله العلي العظيم اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على عبد الله ورسوله وصفيه وحبيبه وحافظ سره ومبلغ رسالته سيدنا ونبينا ومولانا أبي القاسم المصطفى محمد اللهم صل على محمد وآل محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين سيما الحجة بقية الله الأعزام روحي وأرواح العالمين لتراب مقدمه الفدا واللعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أوصيكم ونفسي بتقوى الله. Bu həftə vəhdət həftəsidir. Vəhdət həftəsi müsəlman məzhəblərinin birliyi üçün müştəhidlər, alimlər tərəfindən elan olunub. Çünki Peyğəmbərin mövludu barədə sünni alimlər Rəbiüləvvəl ayının 12-ci gününü, şia alimlər 17-ci gününü qeyd ediblər. Sünni dünyası, sünni aləmi Peyğəmbərin mövludunu ayın 12-si, şiələr 17-si qeyd edir. İxtilaf olmasın deyə alimlərimiz bu bir həftəni vəhdət həftəsi elan edib və deyiblər mövludu bu bir həftənin istənilən günündə bütün həftə boyu müsəlmanlar ümumən bayram eləsinlər. Və mən istəyirəm bugün ikinci xütbədə də vəhdət və birlik haqqında danışam. Ki, çox mühüm mövzulardan və günümüzdə də aktuallığını itirməyən məsələlərdən biridir. Ümumiyyətlə, bunu demək istəyirəm sözümün əvvəlində ki, din mahiyyət etibarı ilə birləşdirici bir amildir. Din gəlib insanları birləşdirsin və vəhdəti təmin eləsin cəmiyyətdə.
Kur'an buyurur ve atesimu bihablillah cemian ve la teferregu. Buyurur hamvuz bir yerde Allah'ın ipinden yapışın ve dağılışmayın. Allah'ın ipi Kur'an-ı Kerim'dir. Allah ipinden yapışın ve dağılışmayın. Dalıca buyurur vezkuru ni'metallah aleykum. Allah'ın size verdiği nimeti yadınıza salın. O hansı nimetti ki Allah burada bizim yadımıza salır? Buyurur iz kuntum a'da fa alafa beyne kulubikum fa asbahtum bi ni'metihi ihvanan. Buyurur siz birbirinize düşmeniydiniz, Araplara buyurur. Siz birbirinize düşmeniydiniz, Allah sizin kalplerinizi birleştirdi. Yani din geldi ve sizin ürünleriniz birleşti. Ve onun sayesinde dünen düşman olan adamlar birbirine kardeş oldular. Peygamberin dini, peygambere nazil olan din gelen vaxtdan bütün o birbirine düşmansızlığı eleyenleri birleştirdi. Dünen birbirine düşman olan adamlar tarihte var, İslam dövüşlerinin birinde. Biri deyim, ben yaralılar uzanmıştı Müslümanların koşundan olan yaralılar. Ben de deyir, su getirdim onlara, verem ki görürdüm ki susuzdular, isti havada yaralıdılar. Deyim, ben getirdim suyu birine verem, gözüyle işare elədi ki yanımdaki yaralıya ver. Onu apardım, o işare elədi, o birine ver. Bir ben geldim, axırıncısı da yine birincisine işare elədi. Birincisine tərəf gələndə gördüm dünyadan köçü. Bunlar heç biri sudan içmədi, biri digərinə təklif elədi. Susuz Allah yolunda canlarını tapşırdılar, dünyadan köçdülər. Belə bir əqidəni, qardaşlığı İslam peyğəmbəri bu insanların arasında bərqərar elədi. Və dinin əsas məqsədi budur ki, insanları bir-birinə qardaş eləsin. İnsanlar qəlbən bir-birinə qardaş olsunlar. Çünki əqidənin birləşdirdiyi insanlar əqidə qardaşlığı qədər heç atana qardaşlığı möhkəm ola bilməz. Çünki qiyamət günü bir atadan, bir anadan olan iki qardaş ola bilər, biri əzaba düşə, biri cənnətə ayrıla, amma əqidə qardaşları heç vaxt ayrılmayacaq. Onlar əbədi olaraq inşallah Allahın lütfü sayəsində bir olacaqlar. İndi gör bu qardaşlıq daha möhkəmdir, yoxsa ailədən olan qardaşlıq? Allah buyurur ki, din gəlib ki, yad insanları bir-birinə qardaş eləsin. Və faciə budur ki, və dalıca buyurur ki, və kuntum alə şəfa hufrətin minənnar fə əngəzəkum minha. Siz od uçurumun kənarındaydınız. Od uçurumunun kənarından Allah sizi xilas elədi. Siz ixtilaf içində batmışdınız, Allah sizi din vasitəsi ilə hidayət elədi. Və ən faciəlisi budur ki, din ki gəlib insanları birləşdirsin, bəziləri bu dinin özünün içində parçalanma yaradır. Bu böyük faciədir müsəlman ümməti üçün. Bugün müsəlmanları təəssüflər olsun ki, təkcə coğrafi sərhədlər yox, mənəvi sərhədlər bir-birindən ayırır. Təəssüflər olsun ki, bugün müsəlmanlar vahid ümmət halındadır, parça-parça olmuş cərəyanlar halındadır. Bu böyük bir təəssüf doğuran haldır. Müsəlmanlar hələ də vahid ümmət halına gəlib çıxa bilməyiblər. Və bu da ümmətin zəifliyinə səbəb olur. Bu qədər ki mübahisələr, qarşı durmalar məzhəblər arasında bəzən olur, bu müsəlman ümmətinin enerjisinin pis istiqamətdə sərf olunmasına və ümmətin zəifləməsinə gətirib çıxardır. Quran buyurur və əti'ullah və rəsuləhu. Allaha və Peyğəmbərə itayət eləyin. Yəni bildirir ki, bir dəyər var ki, sizi birləşdirir. O Allah və Peyğəmbərdir. Dalıca buyurur və la tənazəu. Və bir-birinizlə çəkişməyin. Bir-birinizlə çəkişməyin. Fətəfşəlu və təzhəbə rihukum. Yoxsa qorxub zəifləyərsiniz və gücünüz əldən gedər, gücdən düşərsiniz. Vəsbiru innallaha məəssabirin. Səbr eləyin, Allah səbr edənlərləndir. Bir-birinizlə çəkişməyə, mübahisələrə o qədər güc sərf eləyib gücdən düşməyin. İxtilafa getməyin. Bir-birinizlə mehriban olun. Arxasıca buyurur başqa bir ayədə. Buyurur innellezine ferragu dinahum ve kanu şi'an lest minhum. Buyurur o kəslər ki dinlərini firqə-firqə eləyib parçalandılar. Peyğəmbər sənin onlarla heç bir əlaqən yoxdur. İnnama əmruhum ilallah. Onların işi Allaha qalıb. Thumma yunabbi'uhum bima kanu yef'alun. Onlar Allah'ın yanına qayıdacaq, qiyamətdə Allah onların ixtilaflarına görə onlara cəza verəcək. Onların əməllərini özlərinə xəbər verəcək.
Əslində Allahdan arzumuz budur ki, elə bir vəziyyətə İslam ümməti gəlsin ki, vəhdət haqqında danışmağa ehtiyac olmasın. Heç vəhdət həftəsi elan eləməyə ehtiyac olmasın. Çünki müsəlmanlar vəhdətdə olarlarsa da vəhdət həftəsi elan olunmasına ehtiyac olmaz. Bu, müsəlman ümmətinin qarşısında olan ən başlıca vəzifədir. Çünki Quran buyurur, İnnəməl müminunə ixvətun. Möminlər hamısı bir-birinlə qardaşdırlar. Və müxtəlif elmi mübahisələri alimlərin ixtiyarına qoyub, alimlər bir-birinlə bəhs eləyə bilər. Onlar bilir, bəhsin yolunu da bilir, həddlərini də bilir. Onlar alimlərin ixtiyarında qalsın. İnsanlar isə cahil, hədislərdə var ki, cahil danışmasa ixtilaf olmaz. O yerdəki cahil girdi meydana, söz sahibi oldu, ixtilaflar o zamandan başlanır. Hər bir cəmiyyətdə belədir. İnsan, alimlər var ki, bu mövzularda bir-birinlə danışır, mübahisə, elmi şəkildə bu məsələləri araşdırırsa, bunun eybi yoxdur. Amma bu, kütləvi hal alanda müsəlmanların zəifliyinə səbəb olur. Və bu baxımdan bizə ən gözəl nümunə kimdir? Elə Peyğəmbər və onun əhli beyti. Əli əleyhissalam buyurur ki, mənim haqqım əlimdən alındı, amma mən gördüm ki, səbr eləmək müsəlmanların arasında ixtilaf salmaqdan daha yaxşıdır. Ondan sonra buyurur ki, din bilirsiniz o zaman nəyə oxşayırdı? Qaynayıb, üzünə köpük çıxmış südə bənziyirdi. Ki, az ehtiyatsızlıq eləsəydin, o süd kəsilərdi və çürüyərdi. Ona görə mən səbr eləməyi üstün tutdum. Əbu Süfyan gəldi. Əl-Əleyhisselama dedi ki, mən sənə kömək eləyim, qoşun verim sənə, qoşun təklif elədi ki, qalx, öz haqqublardan al. Əl-Əleyhisselam ona dedi ki, sən fitnə fəsaddan başqa bir məqsədin yoxdur və sənin qoşunuva, sənin köməyəvə mənim ehtiyacım yoxdur. O fitnələrə Əl-Əleyhisselam getmədi, səbri üstün tutdu, çünki Əl-Əleyhisselam üçün ən əsas olan müsəlman ümmətinin vəhdətidir. İmam Sadiq Əl-Əleyhisselam da belə, bütün əhl-i beyt belə. İmam Sadiqin yanında biri əhl-i sünnətə qarşı pis söz danışanda İmam Sadiq buyurdu ki, cahillikdən Allaha pənah aparıram. İmam Sadiq əleyhissalam buyurur, kim həcc ziyarətinə getsə, Məkkədə olan imam cəmaata iqtida eləsə, elə bil mənə iqtida eləyib. Bu İmam Sadiq əleyhissalamın sözüdür. Kim ondan ayrı namaz qılsa, bu müsəlmanların birliyinə və vəhdətinə xələl gətirən amildir. Və bu ayrılıq, bu müsəlmanlar arasında olan bu ixtilafdan həmişə ancaq bir kəs yararlanıb, o da müsəlmanların düşmənləri. Həmişə bu ayrılıqdan məharətlə istifadə ediblər. Amma hər iki tərəfdən vicdanlı və imanlı alimlər olub ki, bu ixtilafın qarşısını almağa bir ömür görürsən sərf ediblər. Ayətullah Mirza Şirazi özü bizim böyük alimlərimizdən biridir. O Samirrada yaşayırdı. Deyirlər ki, Samirra şəhərində bir şiə tələbə ilə sünni baqqal arasında mübahisə düşdü. Mübahisə böyüdü, yavaş-yavaş kütləviləşdi. İş o yerə çatdı ki, sünnilərdən bir dəstə gəldi, Mirza Şirazinin evini daşladılar. İxtilaf qalxdı və şiə tələbələr gəldi, Ayətullahdan icazə istədilər ki, icazə ver, biz də adam toplayaq, onlarla dalaşaq, vuruşaq və səni müdafiə edək. Qətiyyətlə qəbul eləmədi və dedi, gedin, sakit oturun, mən özüm biləcəm, necə eləyərəm. Ondan sonra, deyirlər, İngiltərə ilə Rusiyanın nümayəndələri, orada olan səfirləri gəldilər, Mirzə ilə görüşdülər Şirazi ilə. Dedilər, əgər istəyirsinizsə, sizə kömək eləyək, güc, hərbi baxımdan dəstək olaq ki, siz bizim gücümüz vasitəsilə sünnilərə qarşı mübarizə aparasınız. O dedi ki, bu, müsəlmanların öz arasında olan sözdür, sizə heç bir aidiyyəti yoxdur, bizim qibləmiz də birdir, kitabımız da birdir, o kitabımıza əsasən bu məsələni həll eləyərik. O zaman da sultanın valisi var idi Samirada, o eşitdi bu sözü, gəldi Mirza Şirazinin yanına, təşəkkür elədi, çox sağ ol dedi, dedi, icazə verin, sizin evinizi daşlayan sünniləri cəzalandırın. O yüzden sünni hökumdarının, Osmanlı sultanının nümayəndəsi dedi, biz özümüzkiləri özümüz cəzalandıraq. Dedi, yox, onlar mənim balalarımdır, sünnilər də şiələr də mənim övladlarımdır, ikisinin arasında söz düşüb, mən özüm o ixtilafları özüm bilərəm, necə həll eləyərəm. Ondan sonra hətta deyirlər, sultan da məktub yazdı ki, sizin evinizə qarşı hörmətsizlik eləyənləri cəzalandıraq, deyir, mən onların hamısını bağışladım. Və bu ixtilafı öz səbri ilə, gözəl davranmağı ilə yatırtdı. Başqa bir hadisə mən oxumuşam, deyir, Qacar zamanında olub.
O zamanın en büyük Müslüman devleti Osmanlı devletiydi, bilirsiniz. Osmanlı devletinin deyir Tehran'da bir sefirliği var idi ve Tehran sefirliğinin yanında bir balaca məscid var imiş. Bunu bir alim kitabında yazır. Deyir o məscidin imam cemaati deyir ki, her gün mən gəlirdim məscidə süb namazına, gördüm bir rozaxan gəlir. Her gün süb namazında Hanım Fatime Zehra'nın müsibetlerinden oxuyur eyni rozaları. Ondan sonra da karşı məzhəbə lənət oxuyur her gün. İmam cemaat deyir, mən bu rozaxanı çektim, dedim, axı sən başka roza bilmirsən. Gəlib her gün eyni şey oxursan, deyir, mən çox roza bilirəm, məndən bir nəfər xahiş eləyib. Mənə her gün 5 riyal pul verir, deyir ki, get məsciddə Xanım Zəhra roza soxu, öz də bu tərkibdə ki, mən sənə deyirəm. Bu alim deyir, getdim maraqlanan bunu kim verir, getdim gördüm bir tacirdir. Tacir de dedi ki, mənə gündə 20 riyal pul verirlər, 5'ini o rozaxana verirəm, 15'i özümə qalır ki, bu roza oxunsun o məsciddə. Qısası deyim, mən araşdırdım, gördüm İngiltərə səfirliyindən bu işi təşkil edirlər. Ki, Şiyə məscidi ki, düz Türkiyə səfirliyinin yanındadır, Osmanlı səfirliyinin yanındadır. Hər gün o Şiyə məscidində bir rozaxan çıxsın, qarşı məzhəbə lənət oxusun. Deyim, mən onları agah elədim ki, sənin buradan 5 riyal qazanırsan, amma gör nə boyda İslam ümmətinə sən xəyanət edirsən. Bu ixtilafın sadə misallarıdır ki, mən sadə olan misallarla bunu izah eləməyə çalışıram. Bunun daha dərin də bəhsləri var, daha dərin faktlar da var ki, dünyanın hər yerində çalışırlar ki, bu iki məzhəbin qarşı durması ilə hər ikisini zəiflətsinlər. Və bu məsələdə sözümün sonunda bunu da deyim ki, bizim vəzifəmiz hər iki tərəfdən olan dəyərli alimlərin sözünə itaat eləməkdir ki, Seyid Cəmaləddin Əsədəvadi kimi bir alim ömrünü bu vəhdətə sərf eləyib və yaxud Ayətullah Büruzirdi kimi bir alim, Əllamə Təbatəvai kimi bir alim ki, əsərlərində çox bu barədə sözlər var. Sünni tərəfindən, sünni alimlərin içində Şeyx Şəltutdur ki, elan eləyib ki, gəlin biz müsəlman dünyasında 5 məzhəb elan eləyək. 4 sünni məzhəbi və Cəfəri məzhəbini. 5 məzhəb deyək müsəlmanların 5 dənə məzhəbi var. Ki bunların hamısı elə hüquqi baxımdan bir-birindən eyni hüquqlara malik olmalıdır. Seyid Şərafüddin deyir ki, sünni ilə şiyənin birləşməsi mənim ürəyimdə bir ildırım kimi işıq saçır və qanımda qeyrət kimi qaynayır. Mən kaş ömrümü sərf eləyib bu nəticəyə gələ bilərdim ki, bu iki məzhəbi bir-birindən birləşdirim. Səid Nursi deyir ki, ey şiyələr və ey sünnilər, bu mənasız boş ixtilaflardan uzaq olun, çünki bu düşmən tərəfindən atılmış hilədir və düşmən sizi bir özü digər özün əli ilə əzəcək, sonra o əzən tərəfi də özü əzəcək. O əzən tərəfi zəiflətdikdən sonra özü aradan aparacaq o məzhəbi və bu bizim alimlerimizin bize gösterdiği yoldu ve bunların başında da en büyüklerinden de biri, en büyüğü Hazreti İmam rahmetli bu haftanı İmam Xomeyni tarafından bu hafta Vəhdət Həftəsi elan olunub ki, dünyanın her yerinde Müslümanlar bu haftanı Birlik ve Vəhdət Həftəsi kimi qeyd eləsinlər. Bu bizim için büyük, önemli bir dersdir ve Allah bize o günü nəsib eləsin ki, inşallah İmam Zaman Ağanın zuhuru ilə Allah bu vəhdəti, bu birliyi Müslümanların arasında bərqərar eləsin inşallah. Allahümme inna nes'aluke ve ned'uk bismikel azimil a'zam el a'zil ecellil ekram ve bil Hüseyin ya Allah, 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 ya Allah. İlahi əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Peyğəmbərin mövlud gününü bizə mübarək elə. Dünya və axirət bizi Peyğəmbərdən İmam Cəfər Sadiq əleyhissalam.